Ərəb inqilabının bataqlığa döndərdiyi və indi də vətəndaş müharibəsi ilə yanaşı terrorçuların döyüş meydanına çevrilən Suriyada nə qədər qəribə səslənsə də bugün prezident seçkisi keçirilir. Üç namizəd var. Biri hamımızın yaxşı tanıdığı Bəşər Əsəd, digər iki nəfər isə ona yaxın olan dövlət adamlardır. Nəticənin necə olacağından asılı olmayaraq Suriya çətin bir mərhələni keçməyə çalışır. Suriya prezidenti postu uğrunda bugün keçirilən seçkilərdə Bəşər Əsəd, Həsən Ənnuri və parlamentin deputatı Mahir Xəcər mübarizə aparır. Seçki prosesi hökumət qüvvələrinin nəzarəti altında olan rayonlarda keçirilir. Proses tam bitməsə də seçicilər artıq indidən 14 il əvvəl atasından sonra hakimiyyətə gələrkən səslərin 99%-ni toplayan Bəşər Əsədin 3-cü dəfə dövlət başçısı olacağına əmindilər. Suriyada 3 ildən çoxdur davam edən və 160 mindən çox insanın ölümünə səbəb olan vətəndaş müharibəsi fonunda baş tutan seçkini hökumət əleyhdarları qeyri-legitim hesab etməklə prosesin beynəlxalq ictimaiyyətin gözündən pərdə asmaq məqsədi daşıdığını bəyan ediblər. Bu son 50 ildə Suriyada keçirilən ilk çox namizədli prezident seçkisidir. Bir qrup əleyhdarlar xalqın seçki məntəqəsinə üz tutmasının formal xarakter daşıdığını desələr də, prosesdə yalnız bir ümidlə iştirak edirlər. Müharibələrdən və münaqişələrdən can qurtarmaq. Mən öz namizədimdən əvvəllər olduğu kimi ölkəmizdə təhlükəsizlik və sülhün geri qaytarılmasını istəyirəm. Təbii ki, seçkilərin ölkədə təhlükəsizlik və sabitliyin bərpa edilməsi, burada vuruşmağa gələn muzlulara qarşı mübarizə aparılması baxımından əhəmiyyəti böyükdür. Suriya prezidenti Bəşər Əsəd də seçkidə öz səsini verib. Suriyanın birinci xanımı Əsma Əsədlə birlikdə səs verən Bəşər Əsəd seçki bültenini qutuya onlarla tərəfdarlarının alqışları altında atıb. Qərb ölkələri bu dəfəki seçkinin favoriti hesab olunan Bəşər Əsədin qalib gəlmək üçün bir çox hilələrə əl attığını hesab edirlər. Bu vaqiyyətdir.